إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله. Deməli, sualları sonra inşallah soruşacağıq. Deməli, ikinci hissədə qalmışıq. Müəllif deyir ki, İ'ləm rahiməkallah. Bil, Allah sənə rəhm eləsin. Ənəhu yecibu alə kulli muslimi və muslimətin. Hər bir müsəlman kişi və müsəlman qadına vacibdir. Təallüm fələthim hədil məsəl. Bu üç məsələni bilməsi, öyrənməsi və bunlara əməl etməsi. Və üç məsələ gəlir. Hansı ki, bu üç məsələni bilməsi, öyrənməsi və əməl etməsi vacibdir. Və bundan əvvəl isə 4 məsələ idi. 4 məsələni bilmək vacibdir. Hər kəs öyrənməli, əməl etməli. İndi isə 3 məsələ. Birincisi, Ənəllaha xaləqənə. Həqiqətən Allah bizi yaradıb. Və razəqənə, bizə ruzi verib. Və ləm yətruknə həmələn, və bizi başlı başına buraxmamışdır, tərk etməmişdir. Bəl ərsələ ileynə rasulən, əksinə bizə rəsul, elçi göndərmişdir. Fəmən ətəəhu dəxaləl cənnə. Kim ona itaət edərsə, cənnətə daxil olar. Və mən asahu dəxalənlər, və kim ona asi olarsa, cəhənnəmə daxil olar. Və dəlil də Zümər surəsi 15-16-cı ayələr. Allah Teala buyurur, İnna arsalna ileykum rasulan şahidan aleykum. Həqiqətən biz sizə elçi, rəsul göndərdik, sizə şahid olsun. Kəmə arsalna ilə firavuna rasulan. Necə ki, firavuna da elçi göndərdik. Fəasa firavunur rasulə fəəxədnəhu əxdən və bilə. Firavun rasula elçi asi oldu və biz onu şiddətli yaxaladık. Və burada deyir ki, bil, Allah sənə rəhm eləsin. Ki, müəllifin oxuyucuya, öyrənən insana olan mərhəmətindəndir ki, dua edir. Və deyir ki, hər müsəlman kişi və qadına 3 məsələni bilməsi, öyrənməsi və bunlara əməl etməsi vacibdir. Və birincisi, Allah Teala bizi yaratmışdır. Və Muhammed bin Salih Əl-Hüseymin şərhdə deyir ki, Allah Teala'nın bizi yaratmasına səm'i dəlillər var, bir də aqli. Səm'i yəni eşidən ayələr və bir də əqli dəlillər. Səm'i dəlillər çoxdur, yəni ayələr çoxdur. Misal üçün deyir, Allah Teala Ən'am surəsində buyurur, Huvəl-ləzi xalaqakum min tin. O sizi palçıqdan yarattı. Thummə qada əcələn, və sonra müəyyən vaxt təyin etdi, əcəl təyin etdi. Və əcəlun musəmmən indəhu, və bəlli bir təyin olunan bir vaxt, əcəl Allah yanındadır, yəni qiyamətin qopması haqqında. Thummə əntum təmtərun. Sonra bundan sonra yenə də siz şək şübhə edirsiniz. Əraf surəsi 11-ci ayədə buyurur, Və ləqəd xalaqnəkum thummə savvarnəkum. Artıq biz sizi yaratdıq, sonra sizə surət verdik. Və yenə Hicr surəsində buyurur, Və ləqəd xalaqnəl insənə min salsal. Biz insanı, yəni qapqara qaralmış, səs çıxaran, bərkimiş gildən yaratdıq. Rum surəsində buyurur, Və min əyətihi, Allahın ayətlərindən, nişanələrindəndir, ən xalaqakum min turab. Sizi torpaqdan yaratmışdır. Thummə idə əntum bəşərun təntəşirun. Sonra siz bəşər olaraq, insan olaraq yer üzərinə yayılırsınız, səpələnirsiniz, çoxalırsınız. Rəhman surəsində buyurur, Xalaqal insənə min salsalin kəl-fəxxar. Allah insanı saxsı kimi gildən yaratdı. Yəni, vuranda səs çıxaran gildən. Və yenə Zümər surəsində buyurur, Allahu xaliqu kulli şey. Allah hər bir şeyin yaradıcısıdır. Və yenə Allah da Safət surəsində buyurur, Vallahu xalaqakum və mə tə'məlun. Allah sizi yaradıb və sizin etdiyiniz əməlləri də. Zəriyyət surəsi 56-da buyurur, Və mən xalaqtul cinnə vəl-insə illə liyəbudun. Mən cinləri və insanları yalnız mənə ibadət etsinlər
yalnız mənə ibadət etmələri üçün yaratdım. Aqli dəlil isə, ağılla olan dəlil, yəni Allah Teala bizi yaratmasına əqli dəlil, ağılla olan dəlil və buna da işarə var. Tur surəsində 35-ci ayədə Allah Teala buyurur: "Əm xuliqu min gayri şeyin em humul xaliqun?" Yoxsa onlar heç bir şeydən yaradılıblar, yoxsa onlardır yaradanlar. Yəni insan özünü yaratmamışdır. Olmamışdan əvvəl yoxluq idi və yoxluq da heç bir şeydir. Yəni heç bir şey, yox olan bir şey, heç bir şey yarada bilməz. Və həmçinin insanın ata-anası da onu yaratmamışdır. Və məxluqatdan kimsə onu xəlq etməmişdir. Və insan da qəfil, təsadüfən ortaya çıxmamışdır. Onu icad edən olmadan. Hər bir hadisənin də hadisəni törədən, onu icra edən olmalıdır. Və bütün bu məxluqatın da mövcud olması bu cür nizamla, bu cür misilsiz bir nizamla, bu cür düzgünlüklə, uyğunluqla bütün məxluqatın yaradılması bu deməkdir ki, bunlar təsadüfən deyildir. Təsadüfən, qəfil bunların bu cür nizamla yaradılması mümkün değildir. Yəni təsadüfən olan bir şey nizamlı şəkildə olmur. Hətta təsadüfən birdən-birə ortaya çıxan bir şey nizamlı şəkildə olmur. O ki qaldı bu məxluqat illər, yüz illər, min illərdir, nizamla davam edir. Təsadüfən heç vaxt belə şey ola bilməz. Və bu da bildirir ki, bütün bunları yaradan var. Və o da Allah Teala'dır. Allah'tan başqa xaliq yoxdur. Və ibadətə də layiq olan yalnız Allah Teala'dır. Əraf surəsində buyurur: "Ələ ləhul xalqu vəl əmr." Bilin və diqqət edin, yaratmaq da, əmr etmək də yalnız ona məxsusdur. Və heç kəs də məxluqatdan, insanlar içərisində bilinməmişdir ki, Allah Teala Rəbb olmasını, rububiyyəti kimsə inkar edən olmuşdur. Yalnız təkəbbürlüklə Firon kimiləri zahirən inkar ediblər, lakin daxillərində biliblər ki, yaradan var. Necə ki Allah Teala buyurur: "Və-cəhədû bihə və-isteyqanəthə ənfusuhum zulmən və uluvva." Nəfslərində yəqin bildikləri halda zülm və təkəbbürlüklə onu inkar etdilər. Və Cübeyr ibn Mut'im səhabə olur və İslamdan əvvəl müşrik olur. Peyğəmbər sallallahu aleyhi və səlləmi Tur surəsini oxuyan eşidir. Allah Teala buyurur: "Əm xuliqu min gayri şeyin em humul xaliqun?" Yoxsa onlar heç bir şeydən yaradılıblar, yoxsa yaradan onlar özləridir. "Əm xalaqus semavati vel ard?" Yoxsa göyləri və yeri onlar yaradıblar. "Bəllə yuqinun." Əksinə onlar yəqinliklə inanmırlar. "Əm indəhum xazainu rabbikə?" Yoxsa sənin Rəbbinin xəzinələri onların yanındadır. "Əm humul musaytirun." Yoxsa onlardır sahib olanlar. Və Cübeyr ibn Mut'im o zaman müsəlman deyil idi hələ və deyir ki, az qalırdı ki, qəlbim yerindən uçsun. Və bu da qəlbimə ilk imanın daxil olduğu vaxt idi, bu ayələri işləndə. Və sonra deyir ki, Allah Teala bizi ruziləndirmişdir. Və buna da dəlillər çoxdur Qur'andan, hədislərdən və həmçinin ağlı dəlillər də çoxdur. Allah Teala buyurur: "İnnallaha huvar-razzaq." Həqiqətən Allah Teala'dır Razzaq, ruzi verən, zul quvvetil metin, möhkəm güc-qüvvət sahibi. Və yine Allah Teala Səbə surəsində buyurur: "Qul men yarzuqukum mine's-semavati vel-ardi." Göylərdən və yerdən sizi kim ruzləndirir? Qulillah, de ki Allah. Və yine Allah Teala Yunus surəsində buyurur: "Qul men yarzuqukum mine's-semai vel-ard." De sizi səmadan və yerdən kim ruzləndirir? "Əmmən yemlikus-sem'a vel-absar." Qulaqlara və gözlərə kimdir sahib olan? "Və men yuxricul hayye minel-meyyit." Ölüdən dirilini kim çıxardır? "Və yuxricul meyyite minel-hayy." Və diridən də ölünü kim çıxarır? "Və men yudabbirul-emr." Və işləri kim idarə edir?
Feseyekulunallah. Ve onlar diyecekler ki Allah. Bu barədə ayələr çoxdur ki, yəni ruzi verən yalnız Allah Teala'dır. Hədislərdən isə Allah Resulü sallallahu aleyhi ve sellem Rüşeym haqqında, ana bətnindəki Rüşeym haqqında xəbər verir ki, 4 aylıq olanda ona mələk göndərilir və 4 şey yazmaq ona əmr olunur. Ruzisi, əcəli, əməli və bir də bədbəxt və yaxud da xoşbəxt olacağı yazılır. Və əqli dəlil isə ki, Allah Teala da bizi ruzləndirən, yəni biz yemək və içmək olmadan yaşaya bilmərik. Və bu yemək içməyi də yaradan yalnız Allah Teala'dır. Və Allah Teala buyurur, Əfəraytum mə təhruthun. Yəni sizin əkin biçin etdiyinizdən xəbər verin. Əəntum təzra'unehu əm nəhnu zəri'un. Siz mi onları əkib, becərib, yəni onları yetişdirirsiniz, yoxsa biz? Ləv nəşə'u ləcəəlnəhu hutamən. Əgər biz istəsəydik, onları çör-çöp, saman çöp edərdik. Fəzaltum təfəkkəhun. Və siz də matməəttəl, aciz halda qalardınız. İnnə ləmuğramun. Və deyərdiniz ki, həqiqətən biz həlak olduq. Yəni biz batıb getdik. Bəl nəhnu məhrumun. Əksinə biz məhrum olduq. Əfəraytumul məə əlləzi təşrabun. Sizin içdiyiniz sudan xəbər verin. Əəntum ənzəltumuhu minəl muzn. Siz mi onu bulutdan endirdiniz? Əm nəhnul munzilun. Yoxsa biz mi onu indiririk? Ləv nəşə'u cəalnəhu ucəcən fələv lə təşkurun. Əgər biz istəsəydik onu şor, duzlu edərdik. Kaş ki siz şükür edəsiniz. Yəni kaş ki siz Allah Teala'ya şükür edəsiniz ki, Allah Teala bu cür neymətlər verir. Və bu barədə ayələr də çoxdur ki, bizi yedizdirən, içizdirən yalnız Allah Teala'dır. Və Allah Teala başqa ayədə buyurur, elə bir canlı yoxdur ki, onun ruzisi bizim yanımızda olmasın. Onu ruziləndirən biz olmayaq. Özü o ruzisini daşımır. Yəni heç elə o qədər canlılar var ki, öz ruzisini özü daşımır. Onu ruziləndirən bizik. Və nə qədər canlılar var. Suda balıqlar, heyvanlar, quşlar, hətta bizim görmədiyimiz xırda həşəratlar, hüceyrələr, molekullar və s. bunları ruziləndirən Allah Teala'dır. Bunlar heç biri öz ruzisini daşımır. Və heç birinin nə cibi yox, nə bank hesabı yox, bank kartı yox, nə də ki maaş kartı yox. Onların hamısını ruziləndirən Allah Teala'dır. Lakin insanda bütün bunlar, hər şey olduğu halda yenə də ruzisindən qorxu, əndişə içindədir. Ruzisinin daralması, ruzisinin əlindən çıxmasından qorxur və Allaha asi olur. Ruzi qorxusuyla haramlara yatır. Və sonra deyir ki, müəllif, وَلَمْ يَتْرُكْنَا هَمَلًا. Və Allah da bizi yaradıb, ruziləndirir və bizi başlı başına buraxmamışdır. Əksinə bizə elçilər göndərmişdir. Və buna da Allah Teala bizi başlı başına buraxmamışdır. Buna səm'i, aqli dəlillər çoxdur. Səm'i dəlillərin eşidən ayələr çoxdur. Misal üçün Allah Teala Müminun surəsində buyurur, Əfəhəsibtum ənəmə xaləqnəkum əvətən. Elə hesab etdiniz ki, biz sizi əbəs yerə yaratmışıq. Və ənəkum ileynə lə turcaun. Və siz bizə döndərilməyəcəksiniz. Fətəaləllahul məlikul haqq. Məlik olan, haqq olan Allah Teala əbəs yerə bir şey yaratmaqdan ucadır. La ilahə illəhu. Ondan başqa ibadət haqq məbud yoxdur. Və yenə Allah Teala Qiyamət surəsində buyurur, Əyəhsəbul insanu ən yutrakə sudə. İnsan elə hesab etdi ki, o başlı başına buraxılacaq. Ələm yəku nutfətən min məniyyumnə. Məgər o insan axıdılan bir nutfə deyildimi? Thummə kənə aləqətən. Sonra laxta qan oldu. Laxta qan oldu. Fəxaləqə fəsəvvə. Sonra Allah da onu yarattı və gözəl biçim verdi.
فَجَعَلَ مِنْهُ الزَّوْجَيْنِ الذَّكَرَ وَالْاُنْثَى Ve ondan cüt yarattı, erkek ve dişi olmakla. اَلَيْسَ ذَٰلِكَ بِقَادِرٍ عَلَى اَنْ يُحْيَ الْمَوْتَى Meğer bu, yani bunları eden Allah, ölüleri diriltmeye kadir değil mi? Elbette ki Allah Teala kadirdir. Ve əqli dəlil ise ki Allah Teala bizi başlı başına bırakmamıştır. Emirler ve qadağanlar ve elçiler gelip, yani bu bəşəriyyətin bu cür olması, insanlar yaşayır, sonra dünyada naz nimetlerden istifade edir, lezzet alır ve sonra da ölür. Yani hiçbir hesap olmadan, hiçbir sorgusal olmadan, mükafat ceza olmadan bu cür şeyin olması Allah Teala'nın hikmetine yaraşmaz. Bu əbəs bir şey olur. Ki Allah Teala məhlukatı yaratsın ve hiçbir şey olmadan, hesap olmadan peygamberler gelir, elçiler gelir ve sonra da netice hiçbir şey yoktursa bu əbəs bir şeydir. Ve bu da Allah Teala'nın hikmetine yaraşan bir şey değildir. Aksine Allah Teala elçi göndermiştir. Allah Teala bize bu ümmete elçi göndermiştir. O da Muhammed sallallahu aleyhi ve sellem'dir. Ve bütün beşeriyetedir. Ve Allah Teala bize o elçini gönderip o elçi de bize Allah'ın aylarını okuyor. Bizi temizleyir. Ve bize kitabı, hikmeti öğretir. Necə ki bizden öncekilere Allah Teala peygamberler göndermiştir. Ve Allah Teala buyurur Fatır suresinde ve min ummetin illa hala fiha nadir. Her bir ümmete nazir yani korkudan haberdar eden elçi gelip gitmiştir. Mütləq Allah Teala insanlara elçi gönderir ki onlara hüccət qalxsın, ki onlar tek Allah'a ibadet etsinler. Ve Allah Teala'nın sevdiği ve razı kaldığı emeller etsinler. Allah Teala buyurur, İnne avhayna ileyk. Hakikaten biz sana vahyettik. Kema avhayna ile Nuhin. Necə ki Nuh'a vahyetmiştik ve ondan sonraki peygamberlere. Ve avhayna ile İbrahim. Ve hemçin biz vahyettik İbrahim'e, İsmail'e, İshak'a, Yakub'a, Esbat'a, İsa'ya, Eyyub'a, Yunus'a, Harun'a ve Süleyman'a. Ve ateyna Davud'a zebura. Ve Davud'a zebur verdik. Ve rusulen kad kasasnahum aleyke min kavl. Ve bundan önce de sana başka Resulları kisse etmiştik. Ve rusulen lem neksushum aleyk. Ve elə Resullar da var ki sana onları danışmamıştık, hikayet etmemiştik. Ve kellemallahu Musa teklime. Ve Allah Teala Musa'nı danıştırdı. Rusulen mubeşşirine ve mundirin. Ve biz elçiler gönderdik. Korkudan haberdar eden ve müjde veren ve korkudan elçiler لَاَلَّا يَكُونَ لِلنَّاسِ عَلَى اللّٰهِ حُجَّةٌ بَعْدَ الرُّسُولِ Elçilerden sonra insanların Allah'a bir hücceti, bir behanesi kalmasın. وَكَانَ اللّٰهُ عَزِيزًا حَكِيمًا Allah Teala mağlup edilmez, güç güvvet sahibi ve hikmetlidir. وَلَا يُمْكِنُ أَنْ نَعْبُدَ اللّٰهَ بِمَا يَرْضَاهُ Ve biz Allah'a mümkün değil ki Allah'ın razı kaldığı, sevdiği emellerle ibadet edek eğer elçi olmasa. Biz Allah'ın sevdiği, razı kaldığı işleri yalnız peygamber vasıtasıyla bilirik. Çünkü peygamberler insanlara çattırıp bildirmişler Allah Teala neyi sevir, neden razıdır. Ve bizi Allah'a yakınlaştıran her bir emeli yalnız peygamberler çattırmıştır. Ve Allah Resulü sallallahu aleyhi ve sellem her bir şeyi cennete yakınlaştıran, cennete aparan her bir şeyi bize bildirmiştir. Ve cehennemden uzaklaştıran her bir şeyi de bize çattırmış ve bize bildirmiştir. Allah Teala buyuruyor Zümer suresinde İnne arselna ileykum rasulen şahiden aleykum. Hakikaten biz size şahit olan bir elçi gönderdik. Kema arselna ile firavun rasulen Necə ki biz Firavun'a da Resul göndermiştik. Fe'asa firavunur rasul ve Firavun Resul asi oldu ve biz onu şiddetli yakaladık. Muzzemmil suresi. Muzzemmil suresi 15-16. Ve kim de ona itaat ederse cennete dahil olur. Necə ki Allah Teala buyurur ve atiullaha ve rasul. Allah'a itaat edin ve Resul'a itaat edin. Leallekum turhamun ki siz rehm olunasınız. Ve sari'u ila mağfiretin min rabbikum ve cennet.
ve siz Rabbinizden mağfirete ve eni göyler ve yer kadar olan cennete tələsin. O cennet ki mütteqiler için hazırlanmıştır. Nisa suresinde Allah Teala buyurur: "Omen yuta'allaha ve rasulehu" her kim Allah'a ve Resulüne itaat ederse yudhilhu cennet. Allah onu cennetlere dahil eder. Tecri min tahtiha'l enharu onun altından çaylar akır. Halidine fiye orada ebedi kalacaklar. Ve zâlikel fevzul azim. Ve məhz budur əzəmətli uğur, zəfər budur. Ve yine Allah Teala buyurur: "Omen yuta'allaha ve rasulehu" her kim Allah'a ve Resulüne itaat ederse, Allah'tan korkar, tekvalı olarsa, məhz onlardır nicat tapanlar, uğur, zəfər elde edenler. Ve yine Allah Teala buyurur Nisa suresinde: "Omen yuta'allaha ve rasulehu" her kim Allah'a ve Resulüne itaat ederse, onlar Allah'ın nimetler verdiği peygamberler, sıddıklar, şehitler ve salihlerle beraberdir ve onlar nice güzel yoldaştırlar. Ve yine Allah Teala Ahzab suresinde buyurur: "Omen yuta'allaha ve rasulehu" her kim Allah'a ve Resulüne itaat ederse artık əzəmətli bir uğur, zəfər əldə etmiştir. Ve Allah Resulü sallallahu aleyhi ve sellem buyurur hadiste: "Kullu ümmeti yedhulul cenne illa men ebe." Ümmetim hamısı cennete dahil olacaktır, yalnız istemeyen, boyun kaçırandan başka. Dediler, kimdir boyun kaçıran ey Allah'ın elçisi? Dedi, kim bana itaat ederse cennete dahil olar, kim bana asi olarsa cehenneme dahil olar. Ve kim asi olarsa cehenneme dahil olar. Necə ki Allah Teala buyurur Nisa suresinde: "Omen ya'sillah ve rasulah" kim Allah'a ve Resulüne asi olarsa ve Allah'ın hədlərini aşarsa, Allah onu cehenneme dahil eder. Orada ebedi kalar ve onun için alçaltıcı bir əzab vardır. Yine Allah Teala buyurur Ahzab suresinde: "Omen ya'sillah ve rasulahu" kim Allah'a ve Resulüne asi olarsa artık açık aydın bir zelaletle azmıştır. Cin suresinde buyurur: "Omen ya'sillah ve rasulahu" kim Allah'a ve Resulüne asi olarsa fe inne lehu nara cehennem onun için cehennem odu vardır. Orada ebedi kalar. Ve sonra gelir ikinci mesele ve ikinci mesele de kalsın ve Allah Teala'dan isterim ki bizi eşleyip yaxşısına tabi olanlardan etsin. Allah size de bereket versin. Subhaneke Allahumma ve bihamdik. Eşhedü en la ilahe illa ente estağfiruke ve etûbü ileyk.